Azərbaycan ərazisində adam oğurluğu ilə məşğul olan bir qrup Pakistan vətəndaşı ələ keçirilib. Dövlət Təhlükəsizliyi Xidməti bu barədə məlumat yayıb. Pakistan vətəndaşları olan Ullah Naim, Xan Navvab və qeyriləri cinayət əlaqəsinə girib qabaqçadan sövdələşməklə Pakistan vətəndaşı Şeraz Muhammed Afzal Muhammadı Kanada dövlətinə getməsi üçün vizasının təsdiq edilməsi adı altında aldadaraq Azərbaycana gəlməsinə nail olublar. Mütəşəkkil cinayətkar dəst üzvləri onu əvvəlcədən əldə etdikləri razılıq əsasında kirayəyə götürdükləri Qəbələ rayonunun Vəndam qəsəbəsində yerləşən evə aparıb, qollarını və ayaqlarını bağlayaraq orada saxlayıblar. Azad edilməsi müqabilində isə onun Pakistanda olan yaxın qohumlarından külli miqdarda pul vəsaiti tələb ediblər. Avropaya getmək məqsədiylə bir müddət əvvəl Pakistanı tərk etmişdim. Əvvəlcə Malayziya, oradan da Şrilanka getdim. Şrilankada olarkən Facebook vasitəsilə Sərdar adlı hindistanlı bir şəxslə tanış oldum. Onunla söhbət etdikdən sonra məni Azərbaycana göndərdi. O, Azərbaycana bir şəxs göndərməli idi və həmin şəxsi biz oğurlayıb burada saxlamalıydıq. Sərdar isə onun azad olunması müqabilində pul almalı idi. Azərbaycana gəldikdən sonra Qəbələyə getdik. Ora Sərdarın göndərdiyi adam gəldi və biz onu oğurladıq. Daha sonra isə sizin əməliyyatçılar gəldilər və bizi tutub bura getirdilər. Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının keçirdiyi təxirəsalmaz əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməllərini törədən şəxslər Qəbələ rayonunun Vəndam qəsəbəsindəki evdə cinayət başında saxlanılıb. Şeraz Muhammed Afzal Muhammed isə azad edilib. Həbs olunan Ullah Naim, Xan Navvab və digərləri barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Rəhilə Rafiq qızı Mümtaz Xəlilzadə, ASTV Xəbər.